Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparılan araşdırmaların növbəti mərhələsində son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınmış nümunələrdən 31-də 1.617 variantı, 9-da 1.1.7 variantı aşkar olunub. Baku VES xəbər verir ki, bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə yaydığı açıqlamada bildirilib. Qeyd edilir ki, qripə bənzəyən ştamın əsas əlamətləri baş boğaz ağrısı, burun axıntısı, bəzən də öskürəkdir. Hindistanda ortaya çıxan Delta ştamının simptomlarının test və izolyasiya tədbirlərdən kənarda qalmağa səbəb olduğu bildirilib. Bu mutasiyanın digərlərinə nəzərən 60% daha sürətlə yoluxduğu barədə məlumatlar var.